sezonda fərqli həyatların və fərqli cinayətlərin sonuncu şahidi yenə də mən olacağım. Fərhad 8 il sonra Bakıya gəlir. O, avtobusdan düşüb xoş əhval ruhiyyədə tələbəlik dostu Coşqunu gözləmək üçün avtovağzalın içinə tərəf gedir. Avtovağzalda dayanıb ayaqüstü çay içərkən ona tərəf həyəcanla yaxınlaşan Coşqundan qucaqlaşır və axır ki, buralara gəlmək qismət oldu, deyir. Fərhad axşamüstü qayıtmalı olduğunu bildirsə də, Coşqun ona şəhəri gəzməyə, dərtləşməyə vaxtın tapılar deyir və qoluna girərək şəhərə aparır. Doğrudan mı Fərhad Bakıya yalnız tələbəlik dostu Coşqunu görmək üçün gəlib, yoxsa səfərinin başqa məqsədi var? İstintak zamanı məlum olub ki, Fərhad İsmailov ilk dəfə Bakıya ali təhsil almaq üçün gəlib. Universiteti bitirdikdən sonra bir müddət özəl şirkətdə sürücü işləyib və tələbə yoldaşı İlahə ilə ailə qurduqdan sonra yaşadığı kəndə qayıdıb. İlahə ilə Fərhadın toyunda Coşqun və digər tələbə yoldaşları da iştirak ediblər. Coşqun və Fərhad əvvəlcə tələbəli illərində tez-tez görüşdükləri parka gəlirlər. Universitet illərini, başlarına gələn hadisələri, keçən günləri xatırlayırlar. Coşqun şəhərdə hər şeyin dəyişdiyini, Bakıda vaxtın uçub getdiyini deyir və Fərhadın rayonda vəziyyətini soruşanda Fərhad, hər şey yaxşıdır, mən xoşbəxtəm kimi qısa kəlmələrlə cavab verir. Məhkəmədə dindirilərkən Fərhad bildirib ki, hadisə baş verən gün Coşqunun ona verdiyi sualların bir çoxuna qulaq asmayıb, sadəcə olaraq vaxtın keçməsini və münasib məqamın gəlməsini gözləyib. Sonra onlar maşınla dəniz kənarına gedirlər. Coşqun darıxanda tez-tez bu yerlərə gəldiyini, gəmilərə baxaraq həyatını düşündüyünü deyir. Atasının ölümü, özünün indiyə qədər ailə qurmaması, həyatın daha da çətin olması haqda giləylənir. Fərhad ona təsəlli verir, hər şeyin hələ irəldə olduğunu deyir və birlikdə nahar eləməyi təklif edir. İstintak zamanı Fərhad ifadəsində bildirib ki, Coşqunun özünü pis hiss eləməsi, atasının vəfatı və ailə həyatı qura bilməməsi barədə söhbətləri onun üçün heç bir əhəmiyyət kəsb eləməyib. Kafeyə getmək isə planlaşdırmadan, sadəcə ac olduğu üçün təklif eləyib. Məhkəmədə dindirilən Fərhad kafeyə getmək təklifini orada spirtli içki içmək məqsədinin daşıdığını və bunu əməlini daha cəsarətli törətmək üçün elədiyini bildirib. Beləliklə, onlar şəhər kafelərindən birinə nahar eləməyə gəlirlər. Yemək zamanı spirtli içki qəbul edirlər. Fərhad artıq heç nə danışmır, sadəcə Coşqunun sərxoş söhbətlərinin bitməsini və bir qədər gərginliyin başlamasını gözləyir. Onlar kafedə yemək yiyərkən Coşqun münasibətdə olduğu bir qadın haqqında danışır və əlavə edir ki, ümumiyyətlə xanımlara qarşı həssasdır. Daha sonra bildirir ki, elə bu badəni də məhz gözəl qadınların sağlığına içək. Bu vaxt Fərhadın yadına həyat yoldaşı İlahə düşür və Fərhad əlbəttə ki, aqressivləşir, amma əsəblərini cilovlaya bilir. Bu, onların arasında yaranan gərginliyin başlanğıcı olur. Onlar kafedən sərxoş çıxıb küçədə gəzirlər. Fərhad sözünü demək üçün cəsarət toplayır. Bu vaxt Coşqun artıq vaxtın gec olduğunu və sağollaşmaq lazım olduğunu deyir. Amma Fərhad gəl gedək bir çay içək sonra deyir. Qoluna yapışaraq ən yaxın çayxanaya aparır.
Çayxanada təsadüfən onlardan başqa heç kim olmur. Fərhad süfrə arxasında oturub çay içərkən söhbətə başlamağı düşünür. Əvvəlcə o, zəng eləmək üçün Coşqundan telefonunu istəyir. Coşqunun üz ifadəsi gərginləşsə də, bunun sadə bir xahiş olduğunu zənn eləyərək telefonunu Fərhada uzadır. Fərhad, həyat yoldaşı İlahənin nömrəsini tapır, ona zəng eləyir və telefona cavab verən İlahə, "Hə, sevgilim," deyir. Coşqunun əl-ayağı əsməyə başlayır. Ağlına gələn ilk sözlərlə özünü müdafiə eləməyə çalışaraq bunun İlahə ilə tələbəli illərindən qalan zarafat olduğunu deyir. Hər şeyin səhv olduğunu bilən və bunu demək üçün Bakıya gələn Fərhad əsəblərini cilovlaya bilmir. Süfrədəki çaydanı Coşqunun başına vurur. Aldığı zərbədən Coşqun hadisə yerində qan itirmədən ölür. Fərhad isə oradan qaçır, sonra hüquq mühafizə orqanları Fərhadı tutaraq istintaqa təhvil verir. Sonradan aparılan istintaq nəticəsində məlum olur ki, əslində Fərhad hadisəni, yəni bu qətli törətməyi öncədən planlayır. Qəsdən adam öldürmə maddəsi ilə ittiham olunan Fərhad İsmayılov Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə 16 il müddətinə azadlıqdan məhrum edilib.